NA201. Cərimə meydançasına aparılan bu avtomobilin nömrəsini qabartmağımız yəqin ki sizi də təəccübləndirəcək. Amma məsələ siz fikirləşən kimi deyil. Əslində bu avtomobilin nömrəsi əvvəl 281 olub. Sürücü xüsusi yapışdırıcı lentlə 8-i 0-a çevirib. Bəs çevirən kimdir? Təəccüblənəcəksiniz. Amma faktı. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Çavuş Abbas Abbasov. 8 rəqəmini 0 etmək cəhdi polis əməkdaşlarımız tərəfindən aşkar edilib ki, sürücü qanunvericilik qarşısında cavab verməli olacaqdır. Avtomobil idarə edən şəxs kimliyindən asılı olmayaraq qanunvericilik qarşısında törətdiyi xətaya uyğun cavab verməlidir. Nömrəsi dəyişdirildiyinə görə cərimə meydançasına gətirilən bu avtomobilin problemi bununla bitmir. Polis sürücü avtomobilin yan şüşələrinə görməni məhdudlaşdıran, sənaye üsulu ilə hazırlanmayan jalüz, eləcə də istifadəsinə qadağa qoyulan səs siqnalı da quraşdırıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsadov deyir ki, dövlət nömrə nişanlarına müdaxilə edən sürücülər az deyil. Hətta nömrənin üzərinə ad yazan, kustar üsulla istədikləri rəqəmləri qeyd edənlər də var. Artıq görürsünüz ki, kustar üsulla hazırlanıb, bunu hazırlayan dövlət nömrə nişanının tam tələblərinə uyğun hazırlamağa cəhd göstərib. Nə qədər cəhd göstərsə də, işıq qaytarıcısının olmaması və yaxud dövlət rəmzi olan bayrağın düzgün yerləşdirməməsi, eləcə də atributumuz olan bu hərflərin də düzgün yerləşdirməməsi istər-istəməz bu dövlət nömrə nişanının kustar üsulu ilə hazırlanmasından xəbər verir. Qeyd edək ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşları həftə ərzində 6, ilin əvvəlindən isə 294 belə fakta şahidləyir.